Hürmətli Novruzov, Aksafa Regional Mədəniyyət İdarəsi, Tovuz şəhər Aşqasa Rzeyvada Uşaq Musiqi Məktəbinin səs müəllimi. Dərslərimiz onlayn şəkildə davam etməkdədir. Hal-hazırda dinləyici şagirdim, 4-cü sinif şagirdi Qasımov Nahiddir. Nahidlə bugünkü dərsimiz Rast Muğamının qiraət şöbəsidir. Rəman müəllim, salam. Nahid, salam. Dərsimiz Rast Muğamının qiraət şöbəsidir. İndi buyurun, başlayaq dərsimizə. Nahid, qulaq as, Nahid, qulaq as. Bax, tələsmə, tələsmə. Öyrənmisən, amma tələsmə. Ağır ağır, ağır ağır. Bax, indi mən göstərirəm sənə. Ay, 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 Çıkılmaz.